Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xızıda mina partlayıb. APA haber verir ki, hadisə yaşayış ərazisində qeydə alınıb. İlkin məlumata görə 2 mülki şəxs ölüb, 1 mülki şəxs xəsarət alıb. Xəsarət alan şəxs xəstəxanaya yerləşdirilib. Hazırda hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb edilib. Araşdırma aparılır.